Vergi məcəlləsinə əsasən, qohumluq dərəcəsindən asılı olmayaraq himayəsində azı 3 nəfər, o cümlədən gündüz təhsil alan 23 yaşına da şagirdlər və tələbələr olan ər və ya arvaddan birinin vergi tutulmalı olan aylıq gəliri 50 manat məbləğində azaldılır. Kar.az Dövlət Vergi Xidmətinin istinadı xəbər verdi ki, fiziki şəxsin əsas iş yerində, yəni əmək kitabçasının olduğu iş yerində muzlu işlə əlaqədar əldə etdiyi gəliri himayəsində 3 nəfər olması ilə əlaqədar müvafiq təsdiq edici sənədlər, yəni Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2001-ci il 4 yanvar tarixli 4 nömrəli qərarı ilə təsdiq edilmiş əmək haqqından tutulan vergi hesablanarkən fiziki şəxslərin vergi yüzləşləri hüququnun müəyyənləşdirilməsi üçün sənədlərin siyasətinə əsasən ər və arvaddan birinin güzəştdən istifadə edib etməməsi barədə onların əsas iş yerindən işə götürənin arayışı və Vergilər Nazirliyinin təsdiq etdiyi formada yerli icra hakimiyyəti və ya bələdiyyələr tərəfindən verilmiş arayışlar təqdim edildiyi halda 50 manat məbləğində azaldılır. Həmçinin vergi məcəlləsinə əsasən fiziki şəxsin əsas iş yerində, yəni əmək kitabçasının olduğu yerdə hər hansı muzlu işlə əlaqədar əldə edilən aylıq gəliri 2500 manata dək olduqda 200 manat, illik gəliri 30.000 manata dək olduqda 2400 manat məbləğində olan hissəsi gəlir vergisindən azaddır. Bakının Nizami rayonunda yol nəqliyyat hadisəsi baş verib. Hadisə Babək prospektində qeydə alınıb. Belə ki, hadisə zamanı Toyota markalı maşını idarə edən Hüseynov Namik Fərhadoğlu işıqforun qırmızı işığında dayanan zaman Asamad markalı nəqliyyat vasitəsini idarə edən şəxs yüksək sürətlə maşını əvvəlcə Renault markalı avtomobilə çırpıb. Daha sonra Asamad Namik Hüseynova məxsus Toyota'ya dəyərək dayanıb. Qəza nəticəsində Renault markalı nəqliyyat vasitəsində olan iki nəfər xəsarət alıb. Hadisə yerinə təcili tibbi təxirə salınmaz yardım xidmətinin əməkdaşları cəlb edilib. Yaralılar 3 nömrəli xəstəxanaya aparılıb. Toyota'nı idarə edən tanınmış aşıq Namik APA'ya bildirib ki, Asamadı idarə edən şəxs sürət həddini aşıb. Xarici hərbi təcavüz, müəyyən ərazilərin işğalı və ya mütəmadi atəş altında saxlanması nəticəsində Azərbaycan Respublikası ərazisində daimi yaşayış yerlərini tərk etməyə məcbur olub, ölkə hüdudlarından başqa yerə köçmüş şəxslər məcburi köçkün hesab olunurlar. Məcburi köçkünlərin imtiyazları Azərbaycan Respublikası Prezidentinin 2004-cü il 1 iyul tarixli 298 nömrəli qaçqınların və məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması və məşğulluğunun artırılması üzrə dövlət proqramının təsdiq edilməsi haqqında sərəncamının İkinci bəndin əsasən, məcburi köçkünlərin 1992-1998-ci illərdə mülkiyyət formasından asılı olmayaraq müvəqqəti məskunlaşdıqları ictimai binalardan, mənzillərdən, torpaq sahələrindən və digər obyektlərdən çıxarılması, onlar öz doğma yurtlarına qaydana, həmçinin müvəqqəti yaşamaq məqsədi ilə yeni qəsəbələrə və evlərə köçürülənədək dayandırılır. Azərbaycan Respublikası Prezidentinin 2004-cü il 1 iyul tarixli 298 nömrəli sərəncamının 3-cü bəndin əsasən, özəl məhsillərin, ali və orta ixtisas təhsil məktəblərinin rəhbərlərinə tövsiyə olunmuşdur ki, qaçqın və məcburi köçkünlərin işlə təmin olunması və təhsil haqqının ödənilməsinə güzəştlərin verilməsi məsələlərində onlara lazım kömək etsinlər. Məcburi köçkünlər və onlara bərabər tutulan şəxslər üçün yemək xərci müavinətinin və kommunal xidmətlər üzrə güzəştlərin əvəzinə vahid aylıq müavinət verilir. Sıx müvəqqəti məskunlaşma yerlərində faktiki yaşayan məcburi köçkünlərə ayda 33 manat, digər yaşayış yerlərində yaşayan məcburi köçkünlərə isə ayda 60 manat olmaqla vahid aylıq müavinət ödənilir. Eyni zamanda sıx məskunlaşma yerlərində müvəqqəti məskunlaşmış məcburi köçkünlərin istehlak etdikləri kommunal xidmət xərcləri, yəni elektrik enerjisi, təbii qaz, su və məişət tullantılarının daşınması dövlət tərəfindən ödənilir. Azərbaycan Respublikası Prezidentinin 2003-cü il 4 avqust tarixli sərəncamına əsasən dövlət ali və orta ixtisas təhsil müəssisələrində ödənişli formada təhsil alan məcburi köçkünlər təhsil haqqını ödəməkdən azaddırlar. Azərbaycan Respublikası Prezidentinin 14 sentyabr 2011-ci il tarixli sərəncamına uyğun olaraq 2011-2012-ci il tədris ilindən etibarən dövlət ali təhsil müəssisələrinin bakalavr və magistratura təhsil səviyyələrinə yeni qəbul olmuş və ödənişli əsaslarla təhsil alan məcburi köçkünlərə təhsil haqqı dövlət büdcəsinin vəsaiti hesabına ödənilir. Orta ümumi təhsil məktəblərində təhsil alan məcburi köçkün şagirdlər dərsliklərlə pulsuz təmin olunurlar. İdarə, müəssisə və təşkilatlarda ştatların və işçilərin sayının ixtisarı zamanı işdə saxlanmaq üçün üstünlük hüququna malikdirlər. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi tərəfindən təsdiq edilmiş formalı pulsuz dərman reseptləri əsasında verilən dərman preparatlarının siyasında göstərilən dərman preparatları ilə dövlət büdcəsi vəsaiti hesabına təmin edilirlər. Pulsuz tibbi müayinə və müalicə ilə təmin olunurlar. Şəxsiyyət vəsiqələrinin verilməsinə görə rüsumdan azaddırlar. Məhkəmələrə iddia ərizəsi ilə müraciətə görə rüsumdan azaddırlar.
Şərti maliyyə vahidinin 55 misli miqdarına dək olan məbləğin gəlir vergisindən azaddırlar. Mənzil və ya ev alqı satqısı zamanı notarial rus. Bakıda 70 yaşlı manyak peyda olub. Apatilizasiya lentaza istinadən xəbər verir ki, Bakı şəhər sakini polisə ərizə ilə müraciət edərək, axşam saatlarında Heydərəliyev prospektində qoca bir kişinin onun 9 yaşlı qızına qarşı əxlaqsız hərəkət etdiyini bildirib. Daxil olan şikayət əsasında polis tərəfindən araşdırmalara başlanılıb. İlkin məlumata görə söz gedən qocanın 70 yaşı var. Bu, onun ilk hərəkəti deyil. Maniak olduğu iddia edilən həmin kişinin daha bir neçə az yaşlı qıza qarşı seksual hərəkətlər etdiyi bildirilir. Hazırda onun tutulması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Azərbaycan və Ermənistan ilin sonuna dək sülh sazişi imzalamaq niyyətindədir. Bunu Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan televiziyaya müsahibəsində deyib. Biz Hikmət Hacıyevlə əsasən Ermənistanla Azərbaycan arasında olan bir sıra məsələlərlə bağlı müzakirələr apardıq, deyə Qriqoryan bildirib. Diplomat sülh sazişinin vaxtı ilə də bağlı söhbət aparıldığını vurğulayıb. Həmçinin sərhədlərin delimitasiyası və ilin sonuna dək sülh sazişi imzalamaqla bağlı da danışdıq, Qriqoryan əlavə edib. Qriqoryanın sözlərinə görə delimitasiyanın ilin sonuna dək başa çatdırılması nəzərdə tutulur. Sülh müqaviləsi və delimitasiya bir-biri ilə qarşılıqlı əlaqəlidir. Rusiya üç tərəfli bəyanatların icrasına töhfə verməyə hazırdır. Bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Ermənistanlı həmkarı Ararat Mirzoyanla Astanada görüşü zamanı bildirib. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Ermənistana öz müşahidəçilərini göndərməyə hazır olduğunu qeyd edən Lavrov bunun üçün Kollektiv Təhlükəsizlik Şurasının qərarının lazım olduğunu bildirib. Rusiya, Ermənistan və Azərbaycan liderlərinin üç tərəfli bəyanatlarının həyata keçirilməsinə töhfə verməyə hazırdır. Lavrov əlavə edib ki, normallaşma üçün artıq çox işlər görülüb. O cümlədən nəqliyyat əlaqələrinin açılması məsələlərində sərhədlərin delimitasiyası ilə bağlı planlar var. Ararat Mirzoyan Lavrovla görüşdə bildirib ki, ay öz mülki missiyasını Azərbaycan və Ermənistan sərhədinə göndərməyə qərar verib. Prezident İlham Əliyev sosial müavinətlər haqqında qanuna dəyişiklik edilməsi barədə qanun imzalayıb. Pravda.az xəbər verir ki, sənədə əsasən ölkədə şəxsə düşən pensiyanın məbləği onun aldığı yaxud albalı olduğu sosial müavinətin məbləğindən az olacağı təqdirdə ona müavinət təyin olunacaq. Qanunun 7-ci maddəsində dövlət qulluqçularına ömürlük müavinət, yaşa görə müavinət, 50-yə görə müavinət, ailə başçısını itirməyə görə müavinət, müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərə kommunal nəqliyyat və digər xidmətlərə görə müavinətin təyinat şərti kimi şəxsin əmək pensiyası hüququnun olmaması göstərilir. Ailə başçının kifayət qədər sosial sığorta stajının olması səbəbindən ailə üzvünün ailə başçısını itirməyə görə pensiya hüququ yarandığı halda həmin müavinətin ödənişi dayandırılır. Lakin sözü gedən əmək pensiyasının ailə üzvünə düşən hissəsi ona təyin edilmiş yaxud təyin ediləcək sosial müavinətin məbləğindən aşağı olduğu təqdirdə onun maddi təminatının aşağı düşməsi ilə nəticələnir. Həmçinin, əmək pensiyası təyinatının məqsədinin şəxsin yaxud ailənin itirilmiş gəlirlərinin kompensasiyası olduğunu nəzərə alaraq, bu halda nəinki ailənin itirilmiş gəlirləri kompensasiya olunmur. Milli Məclisdə büdcə müzakirələri zamanı irəli sürdüyüm təkliflərdən biri də vətəndaşlara vaxtından əvvəl pensiyaya çıxma hüququnun verilməsi idi. Belə ki, bir sıra hallarda vətəndaşlar kifayət qədər yüksək əmək haqqı olan sektorda çalışır və nisbətən böyük pensiya kapitalına malik olur. Amma pensiya kapitalından istifadə etmək üçün pensiya yaşının gözləmək məcburiyyətinə qalır. Ved.az xəbər verir ki, bu fikirləri deputat Vüqar Bayramov sosial şəbəkə hesabında yazıb. O bildirib ki, təklifli isə həmin şəxslərə vaxtından əvvəl pensiyaya çıxma hüququnun verilməsi və onların öz kapitallarından daha uzun müddət istifadə imkanlarının tanıdılmasıdır. Vaxtından əvvəl pensiyaya çıxmaq mümkün olarmı? Bu, hansı hallarda reallaşa bilər? Beynəlxalq praktikada pensiya yaşı tam olmadan bu hüquqdan istifadə imkanları var. Bəzi ölkələrdə bu, hətta pensiya kapitalına bağlanır. Orta pensiya kapitalından çox yığımları olanlar artıq vəsaitini öncədən alma hüququna malik olurlar və bu zaman ekstra, yəni artıq yığılmış vəsait aylar üzrə hesablamaqla vətəndaşa qaytarılır. Məsələn, ABŞ-da pensiya kapitalı çox olanlar daha tez müraciət edib pensiya alma imkanına malik olurlar. Digər metod isə pensiyada olan ayların sayının azaldılması və artırılması ilə bağlıdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bu məsələ ilə bağlı artıq müzakirələr aparılır. Bu, daha çox minimum pensiya kapitalı yığmış vətəndaşlara tətbiq edilə bilər. Mövcud qaydalara əsasən 144 ay orta pensiya müddəti kimi götürülür. Yəni, 12 il vurulsun 12 ay bərabərdir 144 ay. Amma əgər təklif qəbul olunarsa, o zaman vətəndaş 65 yox, 60 yaşda pensiya çıxmaq istəyirsə,
144 deyil, bu halda həmin 5 il üçün nəzərdə tutulan 144-ün üzərinə 60 ay gələcək. Yığılmış pensiya kapitalı 204 aya bölünəcək. Bu, imkan verə bilər ki, vətəndaş 5 il tez, yəni 60 yaşında pensiya çıxsın. Amma bu halda yığım 144-də yox, 204-də bölünməklə aylıq pensiya məbləği müəyyənləşə bilər. Onun sözlərinə görə, büdcə müzakirələri zamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu istiqamətdə müzakirələrin davam etdiriləcəyini bəyan edib. Deməli, Azərbaycanda pensiya yaşı tam olmadan pensiyaya çıxmaq imkanı reallaşa bilər.